Salam dostlar. Bu gün JavaScript-da set keçirik. <coughs> set nədir uşaqlar? Set e, normalda o da map kimi bir şeydir. Sadəcə mapdən bir qədər fərqləri var. Yəni istifadəyə yararlı bir şey, dəqiqən. Map kimi yazılır uşaqlar. Bu da necə const map bərabər new map yazırm kimi, const bərabər new set yazıram. Mən e, çox açıqlama eləmədən, yəni birbaşa keçmək istəyirəm necə yazıldığına. Ya da qısaça açıqlamalar verim. Bu set bildiyiniz sinifdir. New yeni bir şey yaradırmışam üçün başa düşün. Yəni new set, yəni yeni bir set yaradıram. Əbbu bunu sonra da açıqlayacağam uşaqlar. Yəni burada çoxusu sürəcək başlamaq. Burada da sayib düşəcəklər, bunu bilirsiniz. Set də burada obyekt uşaqlar. Bu set sinifinin daxil olduğu tip obyektdir uşaqlar. Yəni obyekt tipindədir. Siz nə deyirdiniz uşaqlar? Array-a bir qədər bənzəsə də array-dən çox fərqləri var. Məsələn, setin məsələn burada array kimi yazılsa da, array-də məsələn K olurdu. 0 1 2 oradan başlayırdı. Biz onu təyin edə bilmirdik. Yəni birinci element 0 olurdu e, K olaraq, amma burada K dəyərlə bir şey yoxdur. Burada normalda case olduğuna baxmayın. Yəni birdən aldınız bura gedər. Case və burada values eyni anlamlı bir metoddur. Yəni ikisi də eyni şeyləri qaytarır. İkisi də value-ları qaytarır. İndi elçin, nə bileyim ta ki pipe nömrə belə bir şeylər edim. 2 dənə dəyəri olsun uşaqlar. Mən bura yeniisini əlavə eləmək istəyirəm. Amma ondan əvvəl necə göstərilir yazım. For of-dan istifadə edirik uşaqlar. Deməli yazıram const i of set.values Daha çox övşalar mənim niyə bunu qarşısında mötərizə açıp bağladım? Yəni dediyim kimi bunun qarşısında metod yazılıb. Deməli metodsa bunun mötərizəsini açıp bağlamaq lazımdır. Və sonra log çərsisində i yazıram. Mənə elsin və تایpı göstərir. Elsin تایp olması uşaqlar. Məsələn də ki elsin bir daha Faruq olsun, Faruq adlı bir insan ismi olsun. Bu mən əlavə, məsələn, case istifadə edirsə, case də eyni şeyləri qaytaracaq. Netin parol qaytarırdı. Cəb bu mən əlavə, delete yeni uşaqlar, bunu silim. Yəni içərisində eltim və farğın olduğunu görürsüz. Yəni bu burada qalsın, həm də sizə göstərilsin. İncə əd eləyək uşaqlar içünə, sonra silərik. Mən əd eləyirəm. Mən başqa bir elçin dax daxil eləmək istəyirəm də alınmayacaq, çünki içində artıq bir elçin var. Elçin 1 eləsəm olacaq. Elçin 1 Faruq, Elçin Elçin Faruq Elçin 1 olacaq. Niyə? Çünki bu ardıcıllığa tabe olan bir e, sinifdir. Belə başa düşün. Yəni məntiq ki Elçin 1 bunun əvvəlinə və ya ortasına falan gəlməyir. Yəni məntiqi ardıcıllığı ilə, yəni sonrasına gəlməlidir. Buna əlavə yenisini əlavə edirəm. Bu da Elçin 2 olsun. Mən bunun içərisindən Elçin 1-i silmək istəyirəm. Nə edirəm? set.delete yazıram. Bu qədər sadə və burda Elçin 1 yazıram. Elçin Faruq Elçin 2 qalır olar məsələn set has elirəm. Yəni bunu mapdən görmüşdüz. Yəni içində varmı, yoxmu onun bizə qaytarır. Normalda bunu bir value-a təyin edə bilərsiz. value olsun. Bən value = set has məsələn Səndakı... də ki Nöldü şolar bir dəqiqə. Məsələn, burada bizə false qaytarmalıdır. Biz konsol loqumun çıxartmam çıxarlar ona görə görsənmir value-nu çıxardıram bizə false qaldı çünki eçlin deyirəm ki şey yoxdur orada. Amma elçin yazsaq çıxmalı bəli. Həz də belə işlədir uşaqlar. For each, yəni mətbət kimidir. Bunu da yəni göstərim. İçi qalmasın. Eee bir dəqiqə bu value-nu yox eləyə burdan. Bunu dərilistə biləcəksiniz. İçində 4 dənə value var. Bunların hamısını çıxartmaq istəyirəm. Yazıram set.foreach foreach içindəki dəyərlərin hamısına bir element demək istəyirəm. Element. İndi bunu qısaca eçməyəcək və ox işarəsi ilə konsol log çərsisində e-ləri yazıram. Bir də biz nə isə aradan götürdüyü deyəsən. Hə, buna görə deyirəm o düz yazmış xətir ki. Elçin Faruk üçün el bir elçin 2. Bunun belə çıxması səbəbi burada da bir forumuzun olmasıdır. Bu for bağlasaq əgər, məsələn də 4 dənə sıxacaq, 8 dənə idi. Eee, bunu da aradan qaldıraq xəyallar. <coughs> sora bundan əlavə növbə var uşaqlar. Bu has clear clear var uşaqlar. Clear. Ümumü hamısını silmək üçün istifadə olunur. Eee necə hamısını siləcəyəm? Gəlin bura yazıram set.clear. Və bunu qaldıram yuxarı. Sonra bunu açıram. Bunu açıram, aşağı gətirirəm. Necə gətirdim uşaqlar? Alt aşağı yuxarı hərəkət etdirirəm. O console.clear it gəlir. Yəni artıq ed eləm ki, şey yoxdur orada. Bir də uşaqlar. E, Deyirəm ki, şey yoxdur. Bəli, indi bunu məsələn clear-dan qaldırsaq, hamsını bizim qarşımızda çıxartmalıdı. Clear hamsını silir. Bur yer göstədirib for each values case getdi. Entries, entries bizim bildiyimiz kimi bir şeydir. Entries nədir uşaqlar? Entries həm key-i, həm də value-nu bizə qaytarır. Hmm, Burda console.log də görə. Nədir uşaqlar? Yadıma çıxdı. Bir də görə entries, bəli. Entries-i for of ilə çıxadır uşaqlar. E, const ə məsələn bir i olsun yenə of set.də Azərbaycan dilində səhv demirəm yenə values entries. İndi bunun bir key-i olmadığına görə uşaqlar, də konsol logda i-lər sadəcə qiymətlərini verəcək. Eltsin eltsin, hətta belə eləyib uşaqlar, bunun həm key-inə, həm values-una eyni şeyi verir. Yəni məsələn eltsin əgər atsa, həm də bir tərəfdən key-dir. Bura bundan əlavə effort values entry sizes qaldı uşaqlar. Sizes nədir uşaqlar? Length kimi istifadə olunur. Yəni içindəki elementlərin sayını bizə qaytarır. Bunu da dayandırıram. Console log-da set.size yazsam ayar bu metoddu yoxsa yoxuna baxaq bir uşaqlar. Size elirəm. Properties uşaqlar. Deməli ki mən qarışdı, götürsə qoymamalıyam. Görürsüz özümü çaşırdım az qalsın siz içindəki elementlərin sayını bizə bilirdi. 4 dənədir. İndi uşaqlar gəldiyi bu yerdə type of bilirsən də, yəni bunun tipini bizə göstərir. Type-ı object olmalıdır. Gəlin istins baxaq. Konsol log daxilində yazıram. Bu blok daxilində uşaqlar burada bir dənə boşluq qalıb. Bunları mənə bunlar göstərməsən yaxşısı. Mən buna size istəmişəm. Məsələn size olmalıdır. Size idi yadmama çıxdı. Hə size size ə type of nədir uşaqlar? Type of bir şeyin tipini göstərməsin istifadə olunur. Məsələn, 5-in tipi nədir? Ən dar ki bu string olmalıdır. Yəni məsələn, bu set də object olacaq. Bəli, objectdir. İndi bəs instance of nədir uşaqlar? Bunu belə qəlbə görə bilərsən. Yəni sanki verilə çox belə təkmilləşmiş koddur. Yəni bir illa middle developer falan olmaq lazımdır. Xeyr. Çox qısa bir koddur. Çox da belə çox sadədir. Instance of hansı sinifə daxil olduğunu göstərir. Ee, set'in sınıfını bize göstermedi. Niye? Begim. Böyle yazmalı lazımdı. Böyle almalıydı. Normal set aslında göstermeliydi. Niye göstermeliydi bilmiyorum. Instance of set. Ne diyebiliyorum? The message was closed before the response was received. Expression expected. <coughs> Bir şey yazmamış uşaklar ıı, ee, baxım uşaqlar şey bir dakika deyicam. Instance of set. Dekli uşaqlar. Şey ee, Bu ne böyle oldu? Yine Google'dan baksak yaxşı olur uşaqlar. Şey э set mən prinsistsof görmüşdüm uşaqlar mənim də yadımdadır. Aha, hə, hə, başa düşdüm, bildim, bildim. Э, bu normalda belə yazılır uşaqlar. Bunun yazılış qaydası belədir. Burda gəlirəm onadın qoyurum. set acıq set daxilində instsof əsham. Hə, hə. Bunun ə, normalda bizə ə, return gətirir ya false qaytarmalıdır. Ona görə nə edirik? Mən bunun setə aid olub olmadığını yoxlayıram. Həlli bunu göstərməli idi. Bunu belə edirəm. Sonra yazırıq bura console.log. True verir inşallah, çünki bu set həqiqətən də set sinifinə aiddir. Bunu bəyər bir obyektlə əlsək, bəli bizə true verməlidir, çünki obyekt də aiddir. Məsələn array-ləsək, array deyil. Çünki bayaq demişdim, həm obyektə aiddir, sinif olaraq, həm tip olaraq həmin də bir tərəfindən set aiddir. E, yəni burada JavaScript-in belə bir qaydası var. Yəni normalda burada çox e, qəribə şeylər də görürsüz. Məsələn, null-un əslində tipi e, yəni not a number olduğuna görə onun bir tipi olmamalıdır, amma o tip objectdir. Yəni belə şeylər var, düzəldilməyib. Nəticə uşaqlar, sağ olun, sağlamat qalın. Gələn dərsdə görəkənəcəyik.